Tədbirdə məruzə ilə çıxış edən Ombudsman ilk növbədə seçki ərəfəsində Respublikamızın iqtisadi-siyasi durumuna nəzər getirərək, oktyabrın 18-də ölkəmizin yeni tarixinin ən mühüm hadisələrindən olan müstəqilliyimizin 22-ci il dönümünün qeyd ediləcəyini bildirdi. Elmira Süleyvanova Azərbaycanın davamlı inkişaf tempinin onun dünya miqyasında aparıcı ölkələrdən birinə çevrildiyini, Respublikanın aparıcı sahəsi olan neft sənayesi ilə yanaşı, qeyri-neft sektorunun da canlanmasının ölkə iqtisadiyyatının ahəngdar inkişafına gətirib çıxardığını, regionların sosial-iqtisadi inkişafı üzrə dövlət proqramları çərçivəsində hər bir şəhərdə, rayonda, bütün ölkə ərazisində geniş abadlıq quruculuq işləri üçün imkanlar yaradıldığını nəzərə çatdırdı. Müvəkkil Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasının əhəmiyyətini xüsusi vurğuladı. Qeyd edək ki, görüşdə Cəlilabad rayonu ilə yanaşı bölgənin ətraf rayonlarının nümayəndələri də iştirak edib. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.